İran İslam Respublikası regionda kommunikasiya əlaqələrinin yenilənməsi üzrə əməkdaşlığın inkişaf etdirilməsində və genişləndirilməsində maraqlıdır. Düşünürük ki, bu regionda sülh və əməkdaşlığa öz töhfəsini verəcək. Bunu riala müsahibəsində İran İslam Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Seyid Abbas Musavi bildirdi. Müharibə getdiyi dövrdə İran İslam Respublikası xarici işlər nazirinin müavini Bakıya səfəri zamanı eyni ilə bu təklifi irəli sürmüşdü. Azərbaycan Respublikasının prezidentinə bu barədə məlumat verilmişdir ki, İran regionda kommunikasiyaların, istərsə Qaraqabğ regionuna, istərsə də Naxtəvanə kommunikasiyaların açılmasında və bu layihələrin icrasında bilava vasitə iştirak etməyə hazırdır. Səfir bildirdi ki, İran prezident İlham Əliyev tərəfindən irəli sürülən 3+3 formatını qəbul edən ilk ölkələrdən biri oldu. Üç region ölkəsi: Azərbaycan, Ermənistan, Gürcüstan və regionun nüfuzlu ölkələri olan Rusiya, İran və Türkiyə. Bütün qüvvələr, bütün region ölkələri müharibədən sonrakı dövrdə regional əməkdaşlıq və sülhün yaranması və davam etməsi üçün əməkdaşlıq etməlidilər. İran İslam Respublikası prezident tərəfindən irəli sürülən təklifi və 3+3 formatını qəbul edən ilk ölkələrdən biri oldu. Düşünürük ki, bundan sonra regionda əməkdaşlıq sülh şəraitində olmalıdır düsturi rəsuru şuru bukunan və bu menfəə həm yay keçvərə mntəqədir. Seyid Abbas Musavi bildirdi ki, işğaldan azad olunan ərazilər minalardan təmizlənəndən sonra orada aparılacaq inşaat işlərində İranın həm dövlət, həm də qeyri-dövlət şirkətləri iştirak etmək istəyir.